Kürdəmirdə motu ləqəbli oğru saxlanılıb. Kürdəmir rayon sakinləri Abbasov Əli Şiraz Cəfəroğlu və Qarayev Məhəmməd Abdulqadiroğlu rayon polis şöbəsinə müraciət edərək onlara məxsus ərzaq mağazasından bir nəfər naməlum şəxsin qapını sındırmaq yolu ilə daxil olaraq mağazadan 1700 manat dəyərində ərzaq məhsulunu və 300 manat pulu oğurladığını, digər mağazanın tavan hissəsini sındıraraq qanunsuz daxil olaraq 1000 manat dəyərində ərzaq məhsulunu oğurladığını bildirmişdirlər. Kürdəmir rayon polis şöbəsinin əməkdaşları keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olmuşdur ki, həmin əməlləri törədən şəxs Kürdəmir rayon Atakişili kənd sakini 1983 il təvəllüdlü Motu ləqəbli əvvəllər dəfələrlə məhkum olunmuş Şirinov Ramal Sədaqətoğludur. Saxlanılan şəxs Ramal Şirinov şübhəli şəxs qismində saxlanılaraq polis şöbəsinə gətirilib. İlkin dindirmə zamanı saxlanılan şəxs Ramal Şirinov etdiyi əməli etiraf edib. Faktla bağlı Kürdəmir rayon polis şöbəsinə cinayət işi açılıb, istintaq işləri aparılır. Hardan gedir Ramal? Nətər gedir? Buradan hasardan kullanılır. Kıfıl vardı. Kıfıl neyledin kıfılı? Öyle kaldı üstünde. Kıfıl neyden kırdın? Demirin. Buradan hardan taptın demiri? Kırdım attım diye o da hemen de o demir. He. Şimdi demir orada. Girdim içeri üstüne. Girdin içeriye. Üstünde kaldı. He gel gir hardın oğlu demisi onlara gösterin. Gümüşen buradan sigaret götürmüşen bir de kahve. Haradan götürdün qəpiyi siqareti? Yoxdur. Oradakı kassadan, orada nə var? Siyirmədən götürdün. Haa, siyirmədən. Nə qədər pul idi orada? 45 pul. Yəmərimdə 90 paskaya yaxın, 100-də 100 yaxın. Onları neylədin əmri siqaretləri? Nəyə yığdın? Salafana, göy salafana. Haradan götürmüşdün, danış onları, haradan? Götürüb sonra qayıdıb çıxıb, neylədin sonra? Getdi. Başqa heç bir şey götürmədin mağazindən? Bir dənə deyə oradan araq götürmüşəm. Arağı haradan götürdün, göstər. Bir də iki dənə araq. Sonra neylədin? Götürdüm, çıxdım. Sonra götürdüm. Buradan çıxdım, ayına çıxdım. Buradan daldan qapıdan. Hə, o gedəndə o qapıdan keçəcək indi. Çıxal gedəndə. Hə. Məhsulları oradan götürəndən sonra neylədin? Çıxdım, sonra getdim mən. Hardan çıxdın? Dürüm əl qapısından. Abbasov Əli Şiraz Cəfəroğlu. Əli Şiraz? Bəli. Əli Şiraz müəllim, nə qədər ziyan dəyirsiniz? Harca 3000-dən yuxarıdır belə gecəndə. Necə olub bu? Nə vaxt olub? Girib gecə saat 5-ə 14 dəqiqə işləmiş, içəridə olub, girib xırda pul, bütün məmulatları, burada şirniyyatları, kalpasa, sasika, araq, biraz mənə məlum oldu, mənə çox yerlər götürüb aparıb. Ümumilikdə nə alır? Ümumilikdə 2000-3000-ə yaxındır. Bəli, 2000-3000-ə yaxın ziyan deyib. Buradan girdim, maska taxdım, əlcəmi taxdım, buradan düşdüm, pastadan orada siqaretləri götürdüm, bir orada 2 kilo ləpə götürdüm, çıxdım sonra. Buradan da çıxdım sonra. Necə oldu hadisə? Bu hadisə necə oldu? Hadisə ehtiyac üzrümdən eləmişəm. Ayağımdakı hadisə yerində sınıb. Tullananda oradan yıxılmışam, sınıb. O ilk gün əməldən peşmansan? Bəli. O belə vəziyyətə çürcəm. Bir də deyirsən ki, belə olur eləmək. Xeyr, olmaz əlbəttə ki, çox peşmanım. Neçinci dəfə də artıq sən deyirsən? İkinci dəfədir, olmaz ta. Bu işlə əməl, həm təşkil olanlar, bu işlə məşğul olanlara sözün nədir ki, bu düşünsən? Yəni belə bir şey eləməsinlər, daha yazıqdırlar. Bilirsən, evlatlar? Bəli, bəli. Üç uşağım var, az yaşlı uşağım var. Peşmansın. Bəli. Ben polis şöbəsinin istintaq bölməsinin müstəntiqi polis leytenantı İsmail Əmirli. İsmail Əmirli, baş edən bu hadisə nə bağlı? 22 dekabr 2019-cu il tarixdə Abbas və Əşiraz Cəfəroğlu Kürdəmir rayon polis şöbəsinə müraciət edərək ona məxsus mağazadan naməlum şəxsin qapını sındırmaq yolu daxil olaraq mağazadan 700 manat dəyərində ərzaq məhsulu və 300 manat pulun oğurlandığını bildirmişdir. Həmçinin 27 dekabr 2019-cu il tarixdə Kürdəmir rayon sakini Cərəy Məhəmməd Abdulqadiroğlu Kürdəmir rayon polis şöbəsinə ərizə ilə müraciət edərək ona məxsus mağazanın tavanından naməlum şəxsin daxil olaraq 1000 manatlıq ərzaq məhsulunun oğurlandığını bildirmişdir. Həmin faktla bağlı cinayət işi başlanmışdır. Keçirilmiş əməliyyat axtarış tədbirlərinin nəticəsində müəyyən olmuşdur ki, həmin cinayət əməlini törətmiş şəxs Kürdəmir rayon Atakili kənd sakini Motu ləqəbi ilə tanınan Şirinov Polad Sədaqətoğludur. Həmin şəxs ilkin dindirmə zamanı törətdiyi əməli etiraf etmiş və maddi sübutları qismən istintaq bölməsinə təhvil vermişdir. Həmin şəxs tərəfindən şübhəli şəxs qismində tutulmuşdur. Faktla bağlı istintaq davam etdirilir.